əsaslıları biz ifşa etdik. Və onların adını da çəkəcəm mən bu günkü yurdum. Necə olunur ki, Sərdar Cəlal oğlu Əli Əliyev tərəfindən və digər 2 nəfər müxalif partiyalar tərəfindən eyni gündə başqa-başqa studiyalarda, hansı ki, həmin studiyalar reykert studiyalarıdır, hansı ki, həmin studiyalar zamanında Azərbaycan dövlətinə qarşı və Azərbaycan dövlətinin sütunlarına qarşı müəyyən oyunbazlar, müəyyən sütunlarına qarşı zədə vurmaq istəyən şəxslər tərəfindən maliyyələşdirilir. Həmin o şəxslər tərəfindən bu günkü günündə onların maraqlarına xidmət aparır. Xarici xüsusi kəşfiyyat idarələrinə müəyyən məlumatlar ötürür. Bu gün həmin şəxslər də var. Nəz olur ki, Cənab Ali Başkomandanın ve Azərbaycan Respublikasının ölkə rehberi İlham Əliyevin ayın 11-i Rusya ve Azərbaycan tarafından görüş geçirilir. Hemin görüşte iştirakı bağlı müeyyən kölece köyü salmak Mesela burasındadır ki, bunları idare eden Azerbaycan Respublikasının Prezident Administrasiyasında eyleşen ve bugünleri Cənab Prezident'e özünü sadiq adam kimi Sadiq şəxs kimi göstərən bir şəxs həmin o şəxsləri idarə edir. Həmin o şəxsləri maliyyələşdirir. Həmin o şəxslərə bütün təzislər ötürən o şəxsdir. O şəxsin bu yaxınlarda geniş bir şəkildə araşdırma nəticəsində ifşa edəcəm o şəxsi. Biz bu dövlətə bağlıyıq. Biz bu xalqa bağlıyıq. Biz bu xalq üçün, bu dövlət üçün, bu millət üçün, Cənab Ali Başqanmandan üçün və əyani olaraq sübut olaraq canımızı belə verməyə hazır olduq və verdik də və bu günkü günü Azərbaycanın dövlət maraqları qorunmadan Azərbaycanın dövlət maraqlarına zidd olaraq müəyyən addımlar atan həmin hansı ki prezident administrasiyasında əyləşib müxalif qüvvələri radikallaşdırıb və onlara tezis ötürən şəxs. Mən bilirəm sizi. Mən sizi tanıyıram. Mən bilirəm sizin nə işlərlə məşğulsunuz. Bu günləri təksizdéisiniz. Sizin kimi yüzlərlə, minlərlə insanlar var ki, sizin kimi Ali Başkomandana sadiq özünü göstərib də bu dövlətə, bu xalqa, bu millətə nə qədər xəyanət edən şəxslər var, məmurlar var. Bunu xalq bilir, xal görür. Xalq artıq ayılıb. Azərbaycan xalqı artıq müzəffər xalqdır. Sizin o gördüyünüz məğlub xalq yoxdur artıq. Və bu günləri xarici xüsusi xidmət orqanları tərəfindən idarə olunan Azərbaycanın ən radikal partiyası və onun ətrafında cəmləşən müəyyən müxalif partiyalar. Bilirsiniz ki, qarşınızda biləsiniz ki danışığınızın adekvatlığında 3 il bundan öncəki 5 il bundan öncəki Azərbaycan yoxdur. İndi tamâm başqa Azərbaycan var. İndi tamâm başqa Azərbaycan dövləti var. Müzəffər Azərbaycan xalqı var. Müzəffər Azərbaycan dövləti var. Və ali başkomandanına Xalqın birliyini, həmrəyliyi qoruya bilən Azərbaycan xalqı var. Bu günləri 44 günlük qələbəmizə, 44 günlük zəfərimizə gölge salmaq istəyən yüzlərlə insanlar var. Və bu gün onlar üzə çıxıblar. Zamanında Qarabağ deyirdilər. Qarabağ alındı. İndi isə Xankəndi deyirlər. Və son məlum çıxışlarda Ali Başkomandanın müəyyən məsələlərində Xankəndinin adını bir baş və Türklər demişkən birbaşa olaraq adını çəkməsi onlara bir dərs olsun. Onlara bir mesaj olsun. Müharibədən öncə 5 ay öncə, 6 ay öncə Ali Başkomandan nə dedi ki? Qarabağ Azərbaycandır və Qarabağ Azərbaycan oldu. Öz ərazi bütövlüyümüz təmin edildi. Və bu gün də həmin şəxslər Xarici TV-lərdə, YouTube kanallarında okyan notaylarından, butaylarından hər hansısa bir küçə qadınları tərəfindən və ya xubda küçə siyasətçiləri tərəfindən danışırlar ki, Azərbaycan tam qələbə çalmadı. Necə çalmadı? Cənab prezident Cənab İlham Əliyev 10 milyonlu xalqı qırğına mı verməli idi? 10 milyonlu xalqın şəhidini 3000-dən 20.000-ə mi qaldırmalı idi? Ne için? Meğer bu halk Ali Başkamanların değil mi? Meğer Azerbaycan halkı Azerbaycan Respublikası'nın Prezidenti İlham Aliyev'in değil mi? Onu temsil etmir mi? Ve bugünleri ağzından ağzına alıp danışırlar ki biz Rusya'ya məğlub olduk. Rusya sürmeramları at oynattı falan etti falan etti. Kimdir Rusya? Rusya hazırda Bəlkə çola bilər. Amma artıq Rusiya böyük dövlət deyil. Rusiya öz güclərini itirib. Rusiya öz dənəylərini itirib. Artıq regional olaraq biz Qafqazda, Avropada, Şərqdə yeri gücə sahibik. Həmin güc Turandır. Həmin güc Türkiyədir. Və türk kökenli millətlərdir. Və bu gün biz Azərbaycanlı olaraq Azərbaycan Etnik xalqlar, millətlər yaşasa da, bu günləri Azərbaycan maraqlarına xidmət aparırlar və Azərbaycan dəyərlərinə xidmət aparırlar. Bu bizim milli birliyimizdir. Bu bizim milli kimliyimizdir. Biz artıq bütün siyasi proseslərdə, bütün iqtisadi iqtisadi proseslərdə biz öz birliyimizi, öz kimliyimizi bütün dünyaya göstərə bilərik və bu Azərbaycanın bu günkü günü siyasi nəticəsində, siyasi proseslərin nəticəsində əldə olunmuş bir uğurdur. Buna kimlər sevinmir? Buna kimlər şad olmaz? Buna kimlərin ürəyi xoş olmur? Təbii ki, erməni qədər, artsaq qədər bu dövləti, bu milləti, bu xalqı sevməyən insanlar tərəfindən könülləri şad olmur. Həmin insanlar Azərbaycanın marinetka, kukla, əl də qayırma, saxta müxalifətləridir və radikal müxalifətidir. Və mən sözümü bir daha deyirəm. Bu gün Azərbaycanın həqiqi müxalifəti də, həqiqi iqtidarı da birbaş İlham Əliyevdir. Bütün proseslərdə hər şeydən xəbərdardır və hər şeydə özüdür. Lakin məmurlar nə edir? Məmurlar bu gündə və sabahları mən bütün adları çəkəcəm. Mən bu günlər xəbərdarlıq edirəm. Əgər müəyyən məsələlərdə bir həftə ərzində, üç gün ərzində həmin o kuratorluq etdiyi şəxslər o siyasi partiyalar tərəfindən çıxıb bəzi məsələlərə aydınlıq gətirməsələr, onşular haqqında mən geniş danışacağam. Və mən bilirəm ki, onlar ərazi idarə etmə falanlar, filanlar kimlərə xidmət edəyə bilərlər? Və kimlər onları idarə eldilər? 44 günlük zəfərimizə yalandan çıxıb ali başkomandanı dəstəkləyirik deməklə deyil. Hər kəs bilir ki, siz kamufliaj olunmusunuz. Hər kəs bilir ki, siz bir maska altındasınız. Hər kəs bilir ki, siz bu xalqın üzərindən artıq manipulyasiya edirsiniz. Layk like vampirləri olmuşsunuz. Sosial şəbəkə vampirləri olmuşsunuz. Bir həftə sosial şəbəkə hesablarınızı bağlayın görüm nə edəcəksiniz. Həm bu sizin Rekers jurnalistika tərəfindən yaradılmış dəm dəzgahlı o ofisləriniz nə olacaq? Məhv olacaq hamısı. Cəhənnəmə gedəcəklər. Bu günlərlə amma siz öz oyunlarınızı oynamaqda davam edirsiniz. Aldatmayın bu xalqı. Aldatmayın Azərbaycan xalqını. Azərbaycan xalqından gözəl, Azərbaycan xalqından ən təmiz xalq heç bir yerdə yoxdur. Azərbaycan xalqı milləti bu dövlətə sadiqdir. Azərbaycan xalqı və milləti bütün dəyərlərinə sadiqdir. Bütün dəyərlərini qoruyur. Lakin Azərbaycan xalqının müəyyən bir Sosial problemlər üzərindən kimlər isə Pafosdan çıxış edib asfalddan, qazdan, sudan və ev kommunal məsələlərindən xalq qazanmaz. Beşirin, bitirin bu xırda xırda